Sabunçu rayonu Bilgə qəsəbəsində bir nəfər dənizdə batıb. Doğru xəbər Azərbaycan əldə etdiyi məlumata görə həmin şəxs orta məktəb şagirdidir. Məhəmməd Nəsirov adlı yeniyetmə 108 saylı orta məktəbin 10-a sinif şagirdi olub. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, onun axtarışları davam etdirilir. Xəbər verildiyi kimi ötən gün Bakı şəhərinin Sabunçu rayonu Bilgə qəsəbəsində dənizdə nəzarətsiz ərazidə bir nəfərin batması barədə məlumat daxil olub və məlumatla əlaqədar Dərhal Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri axtarışlara cəlb olunub. Batdığı ehtimal olunan şəxsin axtarış əməliyyatının daha da intensivləşdirilməsi məqsədilə Fövqəladə Hallar Nazirliyi aviasiya dəstəsinin bir ədəd helikopteri də axtarış işlərinə cəlb olunub deyə məlumatda qeyd edilir. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Sumqayıt şəhəri Corat qəsəbəsində dənizdə ən yaxın sularda xilas etmə məntəqəsindən təqribən 1 kilometr aralıda nəzarətsiz ərazidə bir nəfərin batması barədə məlumat verilib. Nazirliyin mətbuat xidmətinin məlumatına görə məlumatla əlaqədar Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri axtarışlara cəlb olunub. Sumqayıt şəhərinin Corat qəsəbəsində dənizdə batan gəncin meyidi artıq tapılıb. Reportun yaydığı məlumata görə dənizdə batan şəxs 2006-cı il təvəllüdlü Nəbiyev Kamal Mirzəoğludur. Meyid aidiyyatı üzrə təhvil verilib, araşdırma tədbirləri aparılır.